Ölkəmizdə akreditə olunmuş diplomatik korpusun nümayəndələri və xarici jurnalistlərin işğaldan azad olunmuş Cəbrayıl və Zəngilana səfəri Azərbaycan prezidentinin tapşırığına əsasən reallaşdı. Bu səfər Ermənistanın Azərbaycan ərazilərində törətdiyi vəhşilikləri diplomatların öz gözləri ilə görüb qiymətləndirməsinə imkan verir. Beləliklə, prezidentin köməkçisi Hikmət Hacıyevin müşayiəti ilə diplomatik korpusun nümayəndələrinin Cəbrayıl və Zəngilan səfəri 2016-cı ilin aprelində işğaldan azad olunan Cocuq Mərcanlıdan başladı. Onlar quruculuq işleri zamanı burada tikilən Şuşa məscidinin prototipi sayılan məscidə baş çəkdilər. Səfərə Cocuq Mərcanlıdan başlanılması təsadüfi deyildi. Cocuq Mərcanlıda olmağımızın da böyük bir rəmzi mənası var idi. Çünki Cocuq Mərcanlı 2016-cı ilin aprel döyüşlərindən sonra böyük bir quruculuq işləri aparılmışdı. Bu post-konflikt rekonstruksiyanın bir kiçik nümunəsi idi özlüyündə və qayıdışın bir nümunəsi idi Azərbaycan üçün. Müzəffər Ali Başkomandan, Azərbaycanın rəşadətli ordusunun gücü ilə 27 ildən sonra Ermənistanın işğalından azad edilən Cəbrayıla yol aldıq. Ətrafa göz gəzdirdikcə yol boyu rast gəldiyimiz mənzərə xarabalığa çevrilən şəhərləri xatırlatdı. Cəbrayılda ilk gedəcəyimiz ünvan vaxtilə şəhərin mərkəzində salınan məzarlıq oldu. Diplomatik korpusun nümayəndələri qəbristanlığın acınacaqlı vəziyyəti barədə məlumatlandırıldı. Ərazilərdə eyni mənzərə hökm sürür. Hamısı dağıdılmış yerlər, məhv olmuş ərazilər. Əslində hər yerdə mənzərə eynidir. Azərbaycanın işğaldan azad olunmuş ərazilərin hər bir yerində eyni mənzərə hökm sürür, həmçinin Cəbrayılda belə. Diplomatik korpusun nümayəndələri bu ərazilərə baxdılar, fikirlərini bildirdilər. Daha sonra isə dayandığımız bu nöqtədə həm də qəbristanlıq var, hansı ki işğal tarixindən öncə, yəni 1993-cü ildən öncə burada yaşayan sakinlər öz yaxınlarını bu məzarlıqlarda dəfn etmişdilər. Hal-hazırda, yəni 27 ildən sonra biz buradayıq, Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdəyik və həmin qəbirlərdən demək olar ki, əsər əlamət belə yoxdur. Hamısı dağıdılıb, xarabalığa çevrilibdir. Nə cür qəbirləri bütün hamısını maşınla zadından çıxardıblar, sümüklər hər yerdədir. Bunları mən istəyirdim ki, dünya görsün. Çünki belə bizə dünyada heç görməmişdim mən. 40 ildir müharibənə olmuşam dünyanın hər yerində. Bu cür bizə mən görməmişdim. 27 il ərzində ermənilərin dağıdıb yararsız vəziyyətə saldığı yaşayışları və yaşı adetlərində diqqətdən yayınmadı. Diplomatik korpusun nümayəndələri vaxtilə Cəbrayılda məşhur olan Çınar çay evinin qalıqlarına baş çəkdilər. Dağıdılmış mədəniyyət sarayının qalıqları arasında canlı musiqi dinlədilər. Səfər zamanı dünyaca məşhur fotoqraf Reza Deqatinin əsərlərindən ibarət sərgi nümayiş olundu. Bu fotolar Cəbrayılın işğaldan əvvəlki və sonrakı dövrlərini əhatə edirdi. 92-ci bu çox gözəl bir Qafqazın şəhərlərindən idi. Burada bir çinar var idi, 25-30 metr bunun nə qədər uzunluğu idi və dövrəsində pilləkan var idi, çıxardı, çay evi düzətmişdilər. Yəni, bütün bu Cəbrayılının lap belə o mərkəzi o idi. İndi bir ol, çinarı bütün bunlar yerdən çıxardıblar, aparıblar, kəsiblər. Diplomatlar həmçinin böyük tarixi keçmişi olan Xudafərin körpüsündə də oldular. Onlar Xudafərin körpüsünün və ətrafdakı ərazilərin erməni işğalına məruz qalmasını sübut edən faktlara şahidlik etdilər. Cəbrayıl deyəndə ağla ilk olaraq Xudafərin körpüsü gəlir. Bu baxımdan Azərbaycan Prezidenti İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban Əliyevanın Cəbrayıl səfəri çərçivəsində buranı ziyarət etməsi təsadüfi deyildi. Araz çayı üzərində yerləşən İranla Azərbaycan sərhəddini ayıran bu körpünü Prezident həm də Dostluq körpüsü adlandırmışdı. Kitablardan oxuduğumuz, tarixən başı bəlalar çəkən körpünü bizim də yaxından görmək imkanımız oldu. Xuda afərin, Allaha mərhaba mənasını verən körpü 15 aşırımdan ibarətdir. Uzunluğu 200 metrə yaxın, eni 4 metrdən artıq, hündürlüyü isə 12 metrdir. Azərbaycan Silahlı Qüvvələri Xudafərin körpüsünün yerləşdiyi Cəbrayıl rayonunu 2020-ci il oktyabrın 14-də, Xudafərin körpüsünü isə oktyabrın 18-də erməni işğalından azad edib. İndi tikilinin üzərində Azərbaycan bayrağı dalğalanır.
Cebrail səfərini burada yekunlaşdırıb Zəngilana yola düşdük. Yenə də eyni mənzərə. Ermənilər məscidi elə vəziyyətə salmışdılar, demək olar ki, ibadət evindən bir nişanə belə yox idi. Zəngilanın ən böyük qəsəbəsindən biri Mincivanda olan diplomatlar səfər etdikləri rayonlarda real vəziyyətlə bağlı mənzərənin canlı şahidi oldular. Mən diplomatik etiqadan çıxış edərək həmin şəxsin adını demək istəmirəm. Səfirlərdən biri özü qeyd etdi ki, necə yəni ki, Ermənistan özünü sivil, mədəniyyətli, qədim tarixi olan dövlət adlandırır, bir xalq adlandırır. Yəni bu əməllər nədən xəbər verir? Səfirlərin və diplomatların bura səfər etməsi çox vacibdir. Bir məqam ki, dövlətlər bu məlumatları belə deyək, media vasitəsilə əldə edirlər, digər açıq mənbələr vasitəsilə edirlər, amma digər bir məqam isə onlar şəxsən öz gözləri ilə görürlər və öz qeydiyyatlarını aparırlar və bu özlüyündə bir fakt araşdırıcı missiya kimi də qiymətləndirilə bilər ki, diplomatik korpusun nümayəndələri öz gözləri ilə görürlər və öz ölkələrinə, öz paytaxtlarına dolğun düzgün məlumatı çatdırırlar. Zəngilan bizim son ünvanımız oldu. Bu səfər çərçivəsində, yəni diplomatik korpusun nümayəndələri buradakı vəziyyətlə tanış oldular. 27-28 il ərzində Ermənistanın Azərbaycan torpaqlarını zəbt edərkən orada törətdikləri vandalizmi şahidi oldular. Obyektlərin, iaşə müəssisələrinin və digər əraziləri necə talan etdiklərini öz gözləri ilə gördülər.